Arkadan zapattan işleyeceğiz. Deməli, kimsə bizi arkadan tutubdu və bizim eləməli olduğumuz birinci şey stoikiyə oturmaq, bəlkə siz stoikiyə deyirdiniz, oturmaq lazımdır aşağı. Ki əzələlərimiz bizi saxlasın, bizi tarazlıqdan çıxarmağa qoymasın. Və mən boş dayansam, itələyə də bilər, çəkə də bilər və indi nərcüz ola bilirsin, mən eləyə bilməz, amma mən kimsə belə bir adam tutar, ola bilər ki, mən yıxa bilər. Ona görə də hər bir halda biz gələk stoikamıza güvənək və möhkəm dayanaq. Bir, bundan sonra nə edirik? Mən keçməliyəm bu tərəf. Əgər bu tərəfi qarşıdırəmsə, ayaqla gəlməliyəm, buradan keçməliyəm və tutmalıyam. Amma mən elə belə keçsəm buradan, o mənə zərbə də vura bilir. Dizlə də bununla birini çapa görürüm. Özəl zərbələr keçirəcəm. Ona görə də mən birinci onu qarşılamalıyam. Oturdum, mən vurmalıyam. Bir, hanımlar, səsiniz kameraya düşür, bütün video material getdi. Zəhmət olmasa sakit durun, axıra kimi tərimə bax. Bir, iki, üç. Yoxsa axır belə olacaq. Bir, iki, üç. Bir, iki, üç. Kontrol. Bir, iki, və üç. Kontrol. İndi yavaşlaşıq edək. Oturduk. Bir. Sol yumruq. Və sol ayaq. Ayaq keçir bu tərəfə. Zərbənin başını qatırıq. Başımızı bu tərəfə. Digər tərəfə keçirdirik. Tutduq. Biləkdən, dirsəkdən və çəkdik. Aşağıya doğru. Bir də. Bir. İki. Üç. Və kontrol. İndi bunu prob edəcəyik. Asan texnikada bizə görə.